bugünkü tədbir ekoloji problemlərə, ekoloji mühitin mühafizəsinə, yaşılıqların qorunmasına, ətraf mühitin çirklənməsinin qarşısına alınması üçün lazımlı profilaktik tədbirlər görülməsinin zəruriyyətinə həsr olunmuş bir tədbir, bir tədbirdir. Çünki bu sahə bəşəriyyətin qarşısında duran ən aktual bir sahədir. Biz də həmin bu sahənin aktuallığını və nəzərə alıb Şabranda Təmiz Şəhər ekoloji sisteminin və floranın qurulması aksiyalarını təşkili layihəsini irəli sürmüşük. Həmin layihə, irəli sürdürmüş həmin layihə Azərbaycan Respublikasının prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının elan etdiyi 2018-ci ilin birinci qrant müsabiqəsində qalib hesab edilmişdir. Bugünkü tədbirimizdə həmin o layihənin icrasının nəticələrinə həsr olunmuş mətbuat konferansı xarakterli bir tədbirdir. Bu tədbirdə bizim çıxışlar rəsmi xarakter daşımır. Mən dedim, məlumat verəcəm layihə haqqında bu mənim mənəvi borcumdur. Layihədə nəzərdə tutulmuş tədbirlərin həyata keçirilməsi üçün. Nəkin işlər görülür. İctimaiyyətə geniş məlumatlandırmaq lazımdır. Ona görə bu mövqeydə mən lazımlı məlumat verəcəm. Sonra burada oturan hər bir Şabran sakini öz fikirlərini, öz tövsiyələrini, təkliflərini bildirə bilər. Həm də ki, çay içə bilər. Gidib özümüzü tam sərbəst belə evdə olan kimi hiss edir. Kim istəyər təklif verər, tövsiyə verir, kim istəmək yenə verməsin. Bu körünlük prinsip əsasında qurulmuş bir tədbirdir. Bugünkü tədbirimizdə qonaqları sizə təqdim etmək istəyirəm. Rayon icra hakimiyyətinin məsul əməkdaşları Tarif Məhərrəmov, rayon icra hakimiyyətinin məsul əməkdaşı Elnur Şahverdiyev, Şahbardan olub bağışlayın. Rayon prokurorunun müstəntiri Elxan Mərzəm Noğrudur və eyni zamanda bizim hörmətli hacımız bizim tədbirdə iştirak edir, Hacı Səhədullah. Sonra rayon ziyalısı istifada olan polkovnik leytenant Valeh müəllim iştirak edir. Media nümayəndələr iştirak edir, şairlər, publisistlər, bunlar hamısı bizdə çox əzizdir. Və eyni zamanda keçmiş partiya, sovet, təsərrüfat orqanlarında işləmiş, hazırda təqaüddə olan hörmətli şəxslər iştirak edir. Və Mirsəməd müəllim iştirak edir, Qarabağ müharibəsi əlilidir, istifada olan polis mayoru, Şəhkət Mürəm, rayon bələdiyyəsinin Şəhər Bələdiyyəsinin nümayəndələri iştirak edir. Bağdad müəllim, yenə də bizim Şabran Şahadət müəllim ağır zəhmət basasına, o ağır sağlı, təxminən bir 50 sota qədər 60 təsir gətirdi. Bu yoldaşlar iştirak edir. İndi mən layihə barədə danışmazdan əvvəl buqletlər sizə təqdim oldu da orada mənim danışıqlarım Respublikamızın ən dilbər köşələrindən biridir. Paytaxta yaxın olan şəhərdir. 123 km aralıqda şimalda yerləşir. Siyəzən, Xaçmaz, Quba rayonları ilə həmsərhəddir. Əhalisi də 58 min nəfərdir. Ərazisi də 1088 kvadrat kilometrdir. Şabran şəhərinin gözəl, istikrar və əsrarəngiz təbiəti var. Bu şəhərin gözəlliyi, əsrarəngiz təbiəti haqqında ən qədim yazılı mənbələrdə qeyd olunur. Abbasqulu Ağa Bakıxanov, məşhur Azərbaycan tarixçisi, alimi, əslən Qubanı, özünün Gülüstan İrəm kitabında bizim yaşadığımız ərazini Gülüstan İrəm adlandırır. Gülüstan İrəm də cənnət bağı demektir, cənnət məkan demektir. Və 17-ci əsrdə yaşamış məşhur türk səyyahı, coğrafiyaşünas alimi Övliyə Çələbi yazırdı ki, Şabran öz saf havasına, şirin suyuna görə Təbrizdən sonra ikinci yer tuturdu.
Deməli, bu bizdə bunun üçün olmalıdır. Həm də Şabran şəhəri Şirvanşahlar dövlətinin ilk paytaxtı olub. Şirvanşahlar dövləti də 1028 il Azərbaycanda hökmranlıq edildi. İlk yarananda Şirvanşahlar dövləti məhz bizim ərazidə yaradıb. Girgil çayla Şabran çay arasında olan ərazidə. Şabran şəhəri də inzibati mərkəzi olub. Övriyə Çələbi də yazır ki, Şabranın 70 məhəlləsi olub. 70 məhəllənin də 70 məscidi olub. Deməli, hər məhəllənin məscidi olub. Bu nə deməkdir? Deməli, bu onu göstərir ki, Şabran etnik tərkibinə görə müxtəlif qruplara mənsub insanlar yaşayır və əhalisi gür olan, həyatı gür olan bir şəhərdir. Şabran öz gülüsünə görə, ipəyinə görə bütün dünyada məşhurdur. 1981-ci ildə məşhur Norveç səyyahı, alimi Tor Heyerdahl Şabranda olub. Şabranda gedən arxeoloji qazıntı işləri ilə yaxından maraqlanıb və deyib ki, Şabran vasitəsilə biz şərqin orta əsrlər tarixinə yaxşı səyahət edə bildik. Və Şabran şəhərini orta əsr şəhərini nadir incisi adlandı, nadir nümunəsi adlandı. İlk kanalizasiya şəbəkəsi Şabranda oldu. Qızılın əyarlı ölçmək üçün məhək başı Şabranda çıxardı. Yəni, demək istəyirəm ki, Şabranda Şirvanşahlar dövlətinin ən böyük zindanxanaları yerləşirdi. Şaha xəyanətdə ittiham olunan təhlükəli, İndi biz onlara siyasi məhbus deyirik, o vaxtda şaha xəyanətdə adı suçlanan adamlar o zindana saldırdı. Məsələn, Azərbaycanın böyük şairi, mütəfəkkiri, Əfsələddin Xaqani Şirvanşah Axistanın sarayında qulluq edirdi. Şahın qəzəbinə tuş gəldiyinə görə Şabran qalasına salınıb 1170-ci ildə. Özünün məşhur həbsiyyə şeirini məhz Şabranda yazdı. Deməli, hörmətli icra başçımız Novruz müəllimin təşəbbüsü ilə poeziya evinin qarşısında Xaqaninin heykəlinin qoyulması əbəs yerə qoyulmuyor. Deməli, Xaqaninin heykəlinin postamenti üzərində bu sözlər yazılır. Mən məna yaradan tutiyəm əfsus, Şabran qalasında olmuşam məhbus. Deməli, bu onu göstərir ki, Xaqaninin həyat və yaradıcılığının müəyyən dövrü Şabranla qırılma surətdə bağlı olmuşdur. Şabran 1930-cu ildə təşkil olunur. Əvvəllər Dəvəçi Bazar kəndi adlanır. 1930-cu ildə, 1944-cü ildə qədər Dəvəçi Bazar kəndi olunur. 1944-cü ildə, 2010-cu ildə qədər Dəvəçi qəsəbəsi olunur. 2010-cu ildən sonra Möhtərəm Prezidentimiz Cənab İlham Əliyevin sərəncamı ilə Şabran rayonu öz tarixi adını bərpa edərək Şabran rayonu və onun inzibati mərkəzi Şabran şəhərə adlanmışdır. Ancaq bir faktı da qeyd etmək istəyirəm ki, 1944-cü ildə 1961-ci ilə qədər Dəvəçi qəsəbə oldu. Dəvəçi qəsəbə. 61-ci ildə şəhər statusu verdi. 61-ci ildən sonra Dəvəçi şəhəri adlanır. Deməli, Novruz müəllimin təşəbbüsü ilə avtovağzalla üzbəüz ərazidə dəvə heykəlini, dəvənin də yedəyində o sarban, dəvənin boynunda olan ipdən tutub, əlizdə də çobaq yol gedir. Bu, Şabranın emblemidir, Şabranın simvoludur. Nəyə görə? Onu deyir ki, 30-cu ildə Dəvəçi şəhəri təşkil olunmaqla əvvəl Dəvəçi bazar deyildi, Həftə bazar idi. Həftə bazar. Yəni ki, ölkənin hər yerindən bura ticarət malları daşınırdı, şəhər, şimala, cənuba. Nəyə görə? Ona görə ki, Şabran şəhəri quru və dəniz ticarət yollarının kəsişdiyi əlverişli coğrafi mövqeyidir. Həmən o heykəlin orada qoyulması bir daha sübut edir ki, o ərazidə karvansaralar olur, böyük karvansaralar. Gəlirdilər dəvə karvanları, tacirlər orada gecəlirdi, səhər yolu düşürdü. Dəvəçi kəndi məhəlləsinin ərazisi
Şavran əhalisinin ilk məskunlaşdığı ərazi oldu. Sonralar əhali artdıqca bu tərəflərə gəlib gediblər. Yəni demək istəyirəm ki, Şavranın tarixi keçmişi ilə öyünməyə bizim mənəvi haqqımız var. Şavran şəhəri 531-ci ildə 579-cu illər arasında Sasani hökmdarı 1-ci Xosrov Ənüşirvanın dövründə əsası qoyulub. Yəni, baxın, Ulu Öndərimiz Heydər Əliyev Moskvada Sovikapə İmkan Siyasi Bürosunun üzvü, SSR Nazirlər Soveti Sərifinin 1-ci müavini vəzifəsində işləyərkən, Azərbaycana qısa müddətli səfəri çərçivəsində 1983-cü ilin sentyabrında Qədim Şavranda olmuş, orada Profesor Rəşid Göyüşovun rəhbərliyi altında aparılan arxeoloji qazıntı işləri ilə yaxından maraqlanmışdır və səfər təəssüratını bu sözlərlə ifadə etmişdir. Şavran bizim 2300 ili şəhər tarixində yaşadır. Bura baxdıqca, biz həmin dövrü istehsal mədəniyyətini öyrənirik. Şavranda arxeoloji qazıntılar nəticəsində nəhəng bir boşqab tapılmışdır. Bildin, bildə ona bulud deyirlər, aş kökən buludlar onu, iri boşqab. Heç bir yer sınmamışdır. Həmən Tur Heyer da o boşqaba baxıb heyranlığını bildirir. Dedi ki, doğrudan da vaxtilə sizin qədim Şavranda böyük sənətkarlar bu boşqabı saatlarla baxır. Sonra Profesör Rəşid Göyüşov həmin o boşqabı təqdim edib Tur Heyerdara. Ancaq Tur Heyerda o boşqabı götürməkdən imtina edir. Nəyə görə imtina edir? Deyir, bu nadir tapıntıdır. Sizin tarixinizin çox əsirli bir tarixə malik olduğunu göstər. Mən bunu birbaşa Respublika rəhbərinin rəsmi icazəsi olmadan qəbul edə bilmərəm. Ona görə o boşqabı apardılar Bakıya. Respublika səviyyəsində həmən o kitabı, boşqabı Tur Heyerdala təqdim elədilər. Tur Heyerdala o boşqabı apardı bir müddət öz evində qiymətli eksponat saxladı. İndi belə Norveçin ən məşhur muzeylərindən birində qiymətli eksponat kimi saxlanılır. Bu adı boşqabdır, ancaq bu onu sübut edir ki, təqdim, zəngin və çox əsirli bir tarixə malik olan bir xalq, mədəniyyəti olan bir xalq olduğumuzu əlami şəkildə göstərir. Öyə əhəmiyyətdir. Ona görə də bizim Şavran şəhəri haqqında saatlarla danışmalaşır. Doğma Şavran şəhəri gözəl və füsunkar görmək istəyirsə, birinci növbədə onun problemlərinə diqqət və qayğı göstərir. Bizim sağlamlığımız nədir? Biz ciyərlərimiz vasitəsilə, ağ ciyərlərimiz vasitəsilə nəfəs aldığımız kimi təbiətdə ağaclar vasitəsilə oksigen ifraz edir. Oksigen bilirsiniz də insanın nəfəs alması üçün havanın lazımdır. Havanın əsas komponentidir. Bunu görə yaşadıqlar ən çox zibillənməyə məruz qalan ərazilərinin dəqiq müəyyən edilməsi üçün baxış monitorundan keçirdik. İkinci, Şavran şəhərinin Məmmədağa Nəzirov adına parkında, Zərifə Əliyev adına parkında, Heydər Əliyev adına parkında və Bayraq meydanı ərazisindəki parkda ekoloji təşəbbüslərə dair görmüşsünüz də, təbliğat plakatları qurulur. İnformativ xarakterli plakatları da oxuyursunuz da burada məsələn 2 dənə var, 3-4 dənə oradadır, aşağıda var. Bunlar biz eləmək. Üçüncü, Şavran şəhərinin, Şavran rayonunun su kanal sahəsi, Gigiyena və Epidemiologiya İdarəsi, Suvarma Sistemləri İdarəsi, 3 saylı Yol İstismarı Məhdud Məsuliyyəti Cəmiyyəti və bir də Şavran Regional Meşə Təsərrüfatı Mərkəzində işçilərlə görüş keçirib, ekologiyaya dair maarifləndirici görüşlər keçirmiş. Xətai və Xudu Məmmədov küçələrində yığılmış sivil qalaqları texnikanın köməyi ilə təmizlənmiş. Bu bizim layihənin əsas komponentlərindən biridir, biz bunları izləmişik.
Bir də 200 ədəd həmişə yaşıb, Eldar Şanı ağac dilləri gətirdi, şəhərin canıb hissəsində, giriş hissədə əkilmişdir. Biz qərar almışaq ki, o ağac böyüyüb ərsəyə gələnə qədər biz müntəzəm bir təmadi olaraq o ağacları agrotexniki qaydada qorunub göstərəcək və suvarılmasını təmin edəcək. Əkəndən sonra 15 gün içində 2 dəfə suvarılır. Yəni suvarılmasını təmin olunacaq. Baxış monitorunları nəticəsində müəyyən etdik ki, Şamlan şəhərinin zibillənməyə məruz qalan ən çox zibillənmiş əraziləri Şamlan çayın hər iki sahili, bir də ki, Sabur Abşalın kanalının sahili. Şamlan çay təbiyyətin bizə bəxş etdiyi ən gözəl bir nemətdir. Çox az rayon olar ki, içərisindən çay keçir. Ancaq bizim taleyimiz xoş olsun ki, belə bir nadir incinir, belə bir çayı bizə...